Ben Abdullah Mariye 1961 yılında Kazakistan'da Uralsk oblasında Burlinsk rayonunda anında doğmuşum. Ben aktarım kardeşimin oğlunu Murad'ı. Ben anamı ektirdim 4 sınıfta kıyanda. 11 yaşım var idi benim. 4 sınıfı aktarmıştım, 5. sınıfı geçmiştim. Bundan sonra kardeşimle yaşamış o. Kardeşim de 3 aydan sonra vefat etti. Ben kaldım balaca kardeşimle. Uşaq vaxtını işləmişəm qardaşımı doğandırmaq üçün. Qardaşının biri də yaşamış o. Küçələrdə böyümüşük, əziyyət çox çəkmişük, yetimlik çəkmişük. İlk dəfə mən 16 yaşımda gəlmişəm Orenburqa işləməyə. Gəlib Orenburqda işləmişəm zavodda. Tək dana idim, heç kisim yox idi. Tək pul qazanmağa gəlmişdim. 79-cu ildə tanış oldu Azərbaycanlı oğlanla. Abdullah Qəhrəman Qulam Hüseynoğlu. O da Şabran rayonundan idi. Ondan sonra ailə həyatı qurdu. Çox gəldik Azərbaycana. Mən də dil bilmirdim. Mən Rusya danışırdım. Azərbaycanca vəbşə Azərbaycandan anlayışım yox idi mənə. Mən Azərbaycana gəldim, gördüm. Azərbaycanın sərbətin, Azərbaycanları, qonaqbərbərliyin, gözəlliyin. Mən heç peşmanım. Bir dənə mən peşmanım, o da gəlm darıxıram. İndi darıxıram. Vətənim üçün qəribsiliyirəm, qəribsiliyi indi istəyirəm. Mənim qardaşlarım üçü də vəfat edib, tək ailədən bir dənə, nəsildə bir dənə mən qalmışam. Mən də ona görə istəyirəm ki, axtarım, tapım. Söyləməsən, qardaşım uşağım, bilim haradadırlar, necədirlər. Murad, sən mənim qardaşım bir dənə yeganə balasısan. Əgər məni eşitirsənsə, mənim səsimə səs ver yenə. Mən gözləyirəm səbirliyin sizi. Yaşdaşmışam, 60 yaşım var, istəyirəm ki, görüm sizi. Mən sizi heç vaxt unutmamışam, həmişə xatırlamışam. Bu sizə mənə imkanım olmayıb ki, gəlim sizi görüm. Gəl görüşək, Murad. Gəl apar mənə qardaşlarım qəbrin üstünə, mən səndə xayiş edirəm. Həmişə mən televizorə ümumiyyətlə baxmışam, həmişə xoşqadan verilişinə, verilişlərə baxmışam, gedəkəm də kimsə mənə arayar, kimsə mənə yadına düşərəm. Həmişə mən ümumiyyətlə baxmışam. Həm yetimli, həm qəribli, kimsəsi deyil, çətin bir şey. Dərdi danışmağa adam tapmasa, görüşməyə adam tapılmış. Məryəm, milliyyətçə qazaqsan. Ben. Necə gözəl Azərbaycan dilində artıq danışırsan. Gələndən sonra öyrəndim. 3 aydan sonra öyrəndim. 3 ay öyrəndim, halal olsun sənə. Adətlər, ənənələr, yeməklər. Hamısı, hamısı. Türkiyədə qalır gəlir, deyir ki, artıq Azərbaycan dilini unutdur. Ay, Elmir, gəliyor, gidiyor. Amma, əhsən, 3 aya Azərbaycan dilini öyrəndin. Bəli, öyrəndim. 79. Sevdin gəldin, deyirmi ki? Sevgi çox gözəl. Necə? Yəni, 3 aylıq kurslar yoxdur, dil öyrənmə kursu. Kursa gəlmişmiş, elə bir ilişim müəllim kimi qalıb kursda. Gedir. Nə deyir, başa düşmədin, can, sənə qurban ol. Sevdin, deyim, neçə yaşın var idi onda? 18 yaşın. Bəs Qazaxıstandan dur Azərbaycana gəl, qərib ölkəyə. Onu fikirləşmədik. Onu fikirləşmədik. Gələndən sonra peşman olmadı? Yox, yox, yox. Yaxşı baxdın. Kişi həyatdadır. Bəli, bəli. Bu, sən mənə şikayət elə, qoy mən nə lazımsa həll eləyin. Şikayətim yox. Şikayət elə. Haradadır? Bugün bura tək mi gəlmişsin? Yox, oğlumla gəlmişsin. Hanı oğlu? Yox, oğlum. Qalx ayağa görüm. Maşallah. Kişi orada sücretdədir, orada var. Kişi sücretdədir, kişini mən burada görmək istəyirdim. Biraz nasazda gələ bilmədi, xəstələdi. Yaxşı, gələndən sonra heç olmasa Qazaxıstana gedib gəldin mi? Mən gəlməmişəm, kişi gedib gəlib. Maşallah, nə qədər balaca olur, gedməmişəm. Ay, Məryəm xanım. Bir az hündürdən danış, birinci bu. İkincisi də ki, nə tər yəni vətənə getmədim. Neçə il, 43 il? 43 ildir, bəli. 43 il. Qazışlarım gəlib gedirdi. Elə bir böyük bir məsələf tələb edən bir şey deyil.
O vaxt özü Sovet dönemində qatarı. 2 il əvvələ qədər elab. Bəli. Türkmenistan falan biraz kapalı ölkədə Qazaxıstan ama gelip gelme çok rahat. Necə? Qardaşlarım ne kadar Sovet'e gelip gedirdiler. Ailesi özü gelip gedirdi. Sonra da qardaşlar vəfat etdi. Axırıncı dəfə ne vaxt geldi qardaş? Qardaşım 95'də gelip. Ondan sonra bütün əlaqələr kəsildi. İndi sən kim axtarırdın? Mən Murad axtarırdım. Qardaşımın oğluna. Qardaşının oğlu Murad axtarırdın. Sevgi önəmlidir də. Sevirdin mi kişini dizin denən? Onu sevmişəm ki gəlmişəm. Vallahi mənə bir dənə Sabir, o bayaq mənə gələn var. Onu gətirin bura. Ama Rus kızını sevende deyirsiniz, vay dede vay, bu sevə bilmərdim. Demek ki bizimkin sevende o. Valla, ben sevgiye inanırım dostlar. Elbette.